Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Azerbaycan'ın dövlət büdcəsindən maliyyələşən dövlət peşə təhsili müəssisələrində çalışan bilik və bacarıqlarının diagnostik qiymətləndirilməsi aparılmış müəllimlərin gənclərin çağırışa qədərki hazırlıq və fiziki tərbiyə rəhbərlərinin idarə etmə və təlim fəaliyyəti ilə məşğul olan işçilərin aylıq vəzifə maaşları 2023-cü il fevralın 1-dən orta hesabla 10% artırılıb. Bununla bağlı bugün Prezident İlham Əliyev sərəncam imzalayıb. Oxu24.com xəbər verir ki, müəllimlərin yeni aylıq vəzifə maaşları ilə bağlı təhsil eksperti Kamran Əsədov paylaşım edib.